Dəm qazı təhlükəsi ilə əlaqədar Fövqəladə Hallar Nazirliyinin əhaliyə müraciəti. Havaların soyuması və qış mövsümünün yaxınlaşması ilə əlaqədar əhalinin təbii qaza olan tələbatının artması fonunda qaz cihazlarından istifadə zamanı təhlükəsizlik qaydalarının pozulması dəm qazı təhlükəsini artırır. Fövqəladə Hallar Nazirliyi tərəfindən dəm qazının yaratdığı təhlükənin qarşısını almaq məqsədi ilə aparılan kütləvi maarifləndirmə işlərinə baxmayaraq, təəssüflə qeyd olunmalıdır ki, hələ də bu təhlükənin törətdiyi faciəli hallarla bağlı məlumatlar daxil olur. Yuxarıdakıları nəzərə alaraq, Fövqəladə Hallar Nazirliyi dəm qazı təhlükəsi ilə üzləşməmək üçün aşağıda göstərilən təhlükəsizlik qaydalarına əməl olunmasının zərurliyini bir daha xatırladır. Qaz cihazı saz və standartlara uyğun olmalı. Cihaz olan məkanın hündürlüyü 2 metr 20 santimetrdən az olmamalı. Hava çəkən sistem işləməli, nəfəslik açıq olmalı. Hamam otağında ventilyasiya borusu, qapının aşağısında dəliklər olmalı. Tüstü bacaları ildə 2 dəfə təmizlənməlidir. Yadda saxlayın. Dəm qazı işsizdir, hiss edilmir. Dəm qazından zəhərlənmənin əlamətləri. Baş ağrısı, baş gicəllənməsi, ürək bulanması, halsızlıq kimi olur. Dəm qazından zəhərlənmə baş verdikdə dərhal zərər çəkmişi təmiz havaya çıxarıb. Nəfəs almasını çətinləşdirən geyimlərdən azad etmək, təcili tibbi yardım çağırmaq lazımdır. Unutmayın, qaydalara biganəlik həyatımıza təhlükədir. Təhlükə zamanı 112-yə zəng edin.